Media nümayəndələri üçün müharibə və böhran bölgələrində müxbirlik adlı praktik və nəzəri təlimlər təşkil olunub. İştirakçılara müharibə, fövqəladə hal və digər ekstremal şəraitdə peşə fəaliyyətini yerinə yetirərkən təhlükələrdən qorunmaq, həmin vəziyyətlərdə həyatda qalmaq öyrədilib. Global Media Qrupun təşəbbüsü ilə baş tutan təlim Haber Global televiziyasının əməkdaşları tərəfindən aparılıb. Xızı rayonunda dağlıq relyefdə təşkil olunan təlimlərdə media nümayəndələrinə silah və sursatların taktiki-texniki xüsusiyyətləri, minalanmış ərazilərdə davranış, ilkin tibbi yardım, hərbi topoqrafiya, müasir texnologiyalar və ekstremal şəraitdə həyatda qalmaq üçün digər vacib fəaliyyətlər öyrədilib. Qeyd eləyək ki, dağ-meşə relyefində bir neçə gün davam edən nəzəri və praktik təlimdə iştirakçılar texniki, eləcə də digər lazımi avadanlıqla təmin olunublar.